Maulovodakı Azərbaycanlar konqresi tərəfindən paytaxt Kişiniv şəhərində diaspor təşkilatımızın illik fəaliyyətinə sərlidilən tədbir keçirilib. Hesabatda konqresin il ərzində ölkəmizin Eleciada Moldovanın əlamətdar günlərinə sərlidilən 25-dən çox tədbir, mərasim və maratonların təşkilatçısı olduğu vurğulanıb. Ölkəmizin əhəmiyyətli bölgəsi olan Qaraqabğad adlı həmyərlərimizdən ibarət futbol komandasının yaradıldığı bildirilib. Tədbirin sonunda Maulovodakı Azərbaycanlar konqresi tərəfindən bir il ərzində fəal çalışan, konqresin fəaliyyətinə hər zaman dəstək göstərən həm vətənlərimiz fəxri diplomlarla təltif ediliblər